Marşrut yolunun üzərində hər vaxtınız xeyir olsun hörmətli kanal izləyicilərimiz. Pad obyekt. Həm ev, həm obyekt. İstəsəniz hər ikisini obyekt eləyə bilərsiniz. Tam marşrut yolunun üzərində astanovkada dəyərli izləyicilərimiz marşrut xətti bu istiqamətə işləyir. 569 saylı marşrut xətti və obyekt hissəsinə də birbaşa bu hissədən keçidi var. Buranı hər bir iş üçün yararlıdır. Bütün şərait qurulub. Sadəcə al üstündə yaşa, altın ver arendaya, aylıq gəlirin gəlsin. İstəsəniz bölgə aparıb ev kimi kirayə də verə bilərsiniz. Yəni bütün şəraitə yararlıdır. Baxın, obyektin bu içəri hissəsində sanitar qovşağına kimi hər birisi mövcuddur. Duş kabinasına kimi, duşuna kimi hər birisi asılıb. Döşəməsi ümumilikdə istif oldu dəyərli izləyicilərimiz. Qranit metrexisi hamısı istif oldu. Bu hissədən də obyektdən birbaşa evin həyət yan sahəsinə daxil olmaq olur. Çöldən də, baxın, çöldən də əl qapısı var. İkinci mərtəbə də tam təmirli hazır şəkildədir. İki obyekt eləyə bilərsiniz. Alt hissəsinin addenini, ikinci mərtəbənin addenini kirayə də verə bilərsiniz və yaxud digər işlər üçün də uyğundur. Təbii ki, yaşayış üçün nəzərdə tutulub. Hündür bir ərazidir, bu kompleksə yaxındır. İkinci mərtəbədə bölgə dəhliz vasitəsilə aparılıb, istifoldan təchiz olunub. Burada yerləşir yataq otağından birincisi. Ümumilikdə istifoldur dəyərli izləyicilərimiz. Mərtəbə arası monolit betondur. Kupçalıdır. Əsas odur ki, ən vacib odur ki, mətbəxdir bu hissədə. Evin də torpağında çıxarışı var. Burada yerləşir qonaq otağı. Pərdələrinə kimi, çıraqlarına kimi hər birisi asılıb. Tam hazır şəkildə al köç yaşa, altı da ver arendaya, aylıq gəlirin gəlsin. Bu hissədə yerləşir sanitar qovşaq, tam təchizat. Hörmətli izləyicilərimiz, əlaqə saxlayın 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.